Salam uşaqlar, bu gün rus dili 6-cı sinifdir və bu yeni bir kitabdır. Uşaqlar nəhayət ki tapdım və istədim sizlə paylaşam. Bu gün bizim 1-ci dərsimizdir. Раздел 1 настала осень золотая пора в школу. Uşaqlar, gəlin mətnindən başlayaq. 1-ci mətnimizdir. Burda suallar da var. Oxuyuram, ondan sonra tərcümə edirəm. Дин дизайни. Это школьный двор. Во дворе дети. Сегодня 15 сентября. День знаний. Начинается новый учебный год. Нигяр очень рада. Она встретилась со своими одноклассниками после долгих летних каникул. Теперь они уже учатся в шестом классе. Впереди много интересного. Звенит звонок. Пора в класс. Шахлар, день знаний белищуныды. Это школьный двор, попизим, мехтаб, демели, Во дворе дети. Хаятта ушахларвар. Сегодня 15 сентября, день знаний. Богин он бешен за пилищунюды. Начинается новый учебный год. Ени, темели это адрес или башлыр. Нигер очень рада. Нигер шохшатта. Она встретила со своими одноклассниками после долгих летних каникул. темели о, ə çox şadtdı ki, öz sinif yoldaşları ilə, deməli, uzun bir yay tətilindən sonra deməli görüşdüm. Теперь они уже учатся в шестом классе. İndi onlar 6-cı sinifdə oxuyurlar. Придём, но это интересно. İrəldə çox maraqlı olar. Звенит звонок, зəng çalar paraf klas. Deməli, sinifə getməliyik. Какой сегодня день? Сегодня 15 сентября день знаний. Сегодня 15 сентября день знаний. Чему рада Нигяр? Нигяр, не Яшатта. Опять-таки, она встретилась со своими одноклассниками после долгих летних каникул. Ага, в каком классе учатся Нигяр и ее друзья? Теперь они уже учатся в шестом классе. Д. 3-cü sualın cavabıdır. İkincidən uşaqlar, proçtayın dialoq. Burda dialoqdur, və tətbiq edin yeni paobrazsu. Deməli, burda nümunə var, uşaqlar. Deməli, bucür Nərgiz, Tural adlarının yerinə öz adlarınızı qoya bilərsiniz və yeni bir dialoq alınar. "Привет, Нәrgiz. Salam, Нәrgiz. Привет, Tural. Salam, Tural." Поздравляю тебя с началом учебного года. Səni təbrik edirəm. Yeni il, ə, deməli, tədris ili ilə. Спасибо, я тоже тебя поздравляю. Çox sağ ol, mən də səni təbrik edirəm. Как ты провела каникулы? Тətili necə keçirdin? Хорошо турал. Çox yaxşı tural. А как провела каникулы? Те, бəs sən necə, deməli, tətil keçirdin? Ya toje хорошо отдохнул. Mən də yaxşı dincəldim. Где ты была во время каникул? Sən tətil vaxtı harda idin? Ya yezdila v gostik babushki v Shamkir. Men Shamkirə getmişdim nənəmin yanına. Tam ochen krasivo. Orda çox gözəldi. Akuda yezildisən harə getmişdin? Ya yezil kitöyə v Masallı. Mən Masallıya getmişdim, deməli bibimin yanına. Tam dozu, da çox gözəl bir təbiət var. Aha, uşaqlar Deməli, audio mətni tapmadım. Hələ ki saytda yoxdur. Əlbəttə, nə vaxt saytda olsa, deməli, Dreams Edu AZ-da olmalıdı uşaqlar burada. Var bu sayt, amma mən o saytda tapmadım. 5-ci sinif var, amma 6-cı sinif hələ yoxdur saytda. Olanda əlbət ki, ayrıca mən çəkib paylaşaram sizlən. Ona görə də mətni bilmədiyimizə görə biz deməli bunu yaza bilmərik. Ona görə də burdan keçirəm uşaqlar. Və 4-cü sualdan da keçirəm çünki burada da biz mətnin adını yazmalıyıq. Biz də bilmirik deyə ona görə də bu 3 və 4-cü tapşırıqları hələ ki bax belə sual altında qalır. Nə vaxt mətn olacaq? Mən ayrıca 2-3 dəqiqəlik olan bir video olsun, mən çəkib paylaşaram. Siznə narahat olmayın. Keçək indi uşaqlar, deməli Ə, diqqət, diqqət, deməli, diqqətli və burada əlbəttə ki, qaydamız var. Gəlin onu sizə asan bir şəkildə mən izah edim, oxuyuram birinci ondan sonra. Glasnye bukvalar, şaglar. Sait. Saitlərdir. A, o, u, ı, e, i, ye, yo, yu, ya. Və glasnye zvuki, onların səsləridir. Və bilirsiniz ki, deməli, 10 saytımız varsa onun altısının səsi məsələn a-nın a səsi onun u u u ı ı e e i e, i e, e. və bu dördün deməli indi bilirsiniz çoxumuz bu səslər bu hərflər iki səs verdiyinə görə burada yazılmayıb. Onları da sizə ayrıca da ə, izah etmişdim. Həmin qaydalarda baxa bilərsiniz. Həmin də gedə-gedə biz ə, bir də təkrar eləyərik onu. Saqlaslıq bukvə samitlər uşaqlar. Samitlərin hamısına deməli bunlardır mavi ilə yazıldı. B, v, g, d, j, z, i, k, l, m, n, p, r, s, t, f. Deməli k, x ц ч ш щ Звонкие согласные состоят из голоса и шума. Шахлар nə deməkdir o? Deməli, звонкие согласные dəngil dilə samitlərdir. Состоят из голоса и шума, yani onlar küydən və avazdan ibarət olur. б в г д ж з л м н р Gluxi soglasny sostoyat tolko iz shuma. Uşaqlar gluxi soglasny, çar samitləri. Burda yaza bilərsiniz cinqil, tilizvunki, gluxi k, yəni siz biləsiniz. Və p, f, k, t, ş, s. Görsünüzmü? Anşax, deməli bu köydən ibarət olur. Çar samitlər təkcə köydən. Deməli Yəni Q-dən belə deyək də əmələ gəlir və onların tələffüzündə deməli səs telləri iştirak etmir. Amma dengildili zvonkiy soglasny həm avazdan, həm də Q-dən ibarət olur. Belə pri proiznosheniya zvonkiy soglasny zvuki v kontse slova perekhodyat v parny glukoy. Nə deməkdir? Yəni məsələn bir sözü deyiriksə axırı ə dengil dili də o avtomatik uşaqlar deməli ə, özünün cütlüyü var da hər bir. İndi onları mən yazaram sizə. Məsələn b p. Məsələn dup deyəndə palit. Görsəniz be du b yazılmalı idi, amma p diye eşidirik biz. Dup. Bax belə sözlər deməli dengil dili. Səslərdən cütlük cütlükdə olanlar onlar deməli kar ə, samitay keçir. Və ştobi pravilno napisat eti slova nuzhno postaviti proveryayemoe slovo vo mnogoslovnoe chislo. İndi baxın, uşaqlar, məsələn, belə. Zub, moroz, garaj. Görürsünüzmü? Burda p yazılmamalıdır, uşaqlar. Prost zub diş deməkdir. B olmalıdır. Görürsünüzmü? Amma zub deyəndə biz p eşidirik. Moroz yazılmalıdı z, amma s eşidirik garaj deyəndə biz j yazmalı amaşşı eşidirik tələffüz zamanı. Bunu düzgün yazmaq üçün uşaqlar həmin sözü biz cəm halına gətiririk. Məsələn burada bax yazılıb zub. Mən deyirəm zub. Görsüzmü? P kimi eşidirsiniz. Əlbəttə ki bunu düzgün yazmaq üçün siz zub sözün cəmi, yəni məsələn dişdir, dişlər deyə siz cəminə çevirməlisiniz. Düzdürmü? Zub, zuby, zuby. Zub. Görürsünüzmü? B eşidilir. Zuby, amma zub deyəndə p eşidilir. Soğra sup deyəndə burda da eyni. Supy deyə уже p çox qəşəng eşidə bilərik. Moroz. Morozy. Golos, golosa. Garaj, garajy, görsən garaj dəyə eşidirik biz. Düzdürmü? Qaraş, ş kimi. Bilmirik ki, ş yazaq yoxsa j yazaq. Qarajı deyəndə o c jı, j-ni tam aydın eşidirik. Deməli, nəyinəməli uşaqlar bu sözləri. Deməli, mən yazım sizə. Belə deyək də, belə ikilə gör cütlük var. Deyək. Onu yazım sizə, siz də biləsiniz onu deməli biz öz aramızda xiləgar hərflər deyirik ona. Çünki bunları yazanda tələffüz zamanı tam dəyişir. V p v f kimi eşidirik. Q nı q kimi eşidirik. D nı da t kimi eşidirik. J ş kimi eşidirik. Z nı s kimi eşidirik. Bağ. Deməli, bunlar deməli cütlük yaradırlar. B, p, v, f, g, k, d, t, j, ş, z, s. Bağ. İndi dediyimiz kimi düzgün yazmaq üçün əlbəttə ki, biz deməli cəm halını salmalıyıq o sözü, ismi ya da net sözü istifadə etməliyik yanında. Məsələn, deyək Bax, zub sözü götürək də, diş. Zub p. Biz p eşidirik. Amma b yazılmalıdı. Necə? Düzgün belə, əlbəttə ki, deyirik ki, dişlər. Zuby. Ya da net sözü istədik. Net chevo zuba. Diş yoxdur deməkdir də. Net zuba. Görsəniz mə net də istətsəniz biləsiniz, ya da množственное числоyə çevirsəniz biləsiniz qaidalarımda məndə playlistində qaydalarda yay tətilində keçdim. Orda cəm halda var. Ona bir də baxa bilərsiniz necə biz tək haldan cəmə çeviririk. Onu baxa bilərsən uşaqlar. İndi gəlin 5-ci tapşırığa keçək. 5-ci tapşırıqda вставьте нужную букву и запишите слова в тетрадь. Aha, pişimgilə görə. Deməli, hərflərimiz burdadır. Хлеб. Хлеб. Görsünüzsə p eşidilir, amma əslində b yazmalıyıq uşaqlar. Xleb. Xliba. Görsünüzmü? Sonra sok g eşidilir, amma sok olmalıdır. Sok. Noş ş eşidilir, amma biz noş yazmalıyıq bıçaq. Şkaf v eşidilir, amma f yazırıq dolab. Malış. Ж-эщедыри ама -э язмалы их Шахлар. Гриб П, еще ама Б. чунки Множественное число. Чевряй. Множественное. Грибы. Грибы. Он да кирсы мы уже или Малыш, малыши, шкаф, шкафы, нож, ножи. Пеля. Ага. Пурта. Шаг. Kı eşidirik, addım, amma g yazırıq. Sonra sat bağı deyəndə biz t eşidirik, amma d yazırıq burda. Arbuz s eşidirik, amma z yazırıq, arbuzı. Çünki sadı, şagi deyə biz ə, onu cəm halına salırıq və bilə bilərik. Sonra nos Z eşidilir, amma burun demək istəyirsənsə nose deyə düzgün şəkildə yazırıq. Kompot t yazılır, amma d eşidilir. Kompot. İ plov. Plov. V yazırıq, amma f eşidilir uşaqlar. Bucbur. İndi naditi aşəbki burdadır. Bizim deməli sözlər verilib, burada da səhflər var. Onları düzəltməliyik. Pirok deyəndə k yox uşaqlar g yazılmalıydı. Parat t yox d olmalıydı. Şarf düzdü yazılıb. Aqorod bostan demək istəyirsə d yazırıq axırda. Abrikos düzdü. Aha, ərik, vinaqra d yazmalıyıq, amma t eşidilir. Zakaz z ya olmalıydı. Sifariş demək istəyirsə samolyot t yazılmalıydı uşaqlar ряд сра demək istəyirsə d yazılır amma t eşidilir deməli lev şir demək istəyirsə f-ın yerinə v yazmalıyıq lev bu şəkildə uşaqlar livy rady samolyoty zakzy vinogradi görsünüzmü bunu cəmə çevirəndə biz eşidirik Düzgün hərf hansı olmalıdı uşaqlar? Bu şəkildə. Gəlin indi növbəti bizim burda deməli 7-ci tapşırığımız var. Burada найдите слова используя шифр uşaqlar. Burada şifrla yazılıb. Çox ə, belə deyək Asan bir şəkildə yaza bilərsiniz bunu. Mən 1-2-sini göstərirəm, qalanları özünüz yazırsınız. I love şərhlə bölməsində də açıqlamasını yaza bilərsiniz. Mən baxım, görüm düzgün mü tapdınız. Aha. Deməli 3 əlbəttə ki k 5-ci, 5-inci əlbəttə ki l l yazırsınız. 4 hansı hərfdə? A və 6 s hərfi də 2 dənə. Klass, yəni sinif. Bucür təvrişiniz uşaqlar. 0 əlbəttə ki p hərfidir. Yazırıq. 4 a hərfidir. Aha, 8 r hərfidir. 9 ilə 4 t və a. Parta bələ qalanları özünüz tapırsınız. Çox asan bir şeydir. 8-də придумайте слова и впишите их в нужную графу. Deməli, cədvəl verilibdir. Слова, которые начинаются с гласной буквы и слова, которые начинаются с согласной буквы. Nə deməkdir, uşaqlar? Гласная буква yadda yaddağınızda saxlayın ki, sait. Deməli, saitlə başlayırsa bu sözləri, saitlə başlayan sözləri bura yazırıq. Самитля согласные буквы начинаются, yani əvvəlcə başlayırsa deməkdir. Deməli, sağlasnı bizdə samitdir. Samitlə başlayanları da bu cədvələ yazırıq. Gəlin onu kağızda mən yazım və siz də ə, deməli evdə yaza bilərsiniz. Və gəlin yazaq uşaqlar. Deməli, burada biz qlasnə bukva, mən burada yazacağam qlasnə, saitlə başlayan və sağlasnə bukva. Sağlasnə bukva. Aha. Glasnaya bukva, deməli bax, arbuz. Qarbuz deyə yaza bilərik, qarpız. Sonra məsələn, pəncərə yazırıq. Okno saitlə başlayır. Sonra alma, yabloko. Yabloko deyə yazırıq. Sonra utka, məsə ördək, utka. Abrikos, ärik. Abrikos. Aha. Sonra məsələn, ə, indi ə, yazaq Согласны. Самидля olan, məsələn, kitab. Burada titrat yazılıb dəftər. Biz də yazaq, məsələn, kniqa kitab, sonra lastik, pozan yazaq. Məktəb ləvazimatlarını yazaq. Sonra məsələn, linneyka, xəkiş, linneyka. Linneyka. Sonra jurnal yazaq. Jurnal. Məsələn, karandaş yazaq. Karandaş. Məsələn, gündəlik, nivnik ni vnik, ya. Bucur yaza bilərsiniz. Öz sözlərinizi də əlavə edə bilərsiniz uşaqlar. Bucur. İndi keçək 9-cu tapşırığıımıza. Uşaqlar mən bir də bunu göstədin videosunu dayandırıb yaza bilərsiniz. Və keçək 9-cu tapşırıqda burday ulduzda, ulduzun yerinə biz itmiş hərfləri yazmalıyıq. Nash klas bolşoy i svetly. Myagkiy znak большой и светлый. Deməli, işıqlı bizim, ə, deməli, sinif böyük və işıqlıdır. В углу стоит, Mhm, шкаф, А hərfi burada olmalıdır. Yəni küncdə dolab var, şkaf var. Здесь мэкзнат два больших и больших окна. Burada i çatır burada mərkəzdən. Deməli, здесь два больших окна Бурда ikki dana buyuk panjara bor у окна стоит стол учителя и harifi edi у окна стоит стол учителя demak panjarani yonida ma'lumen масасы bor на столе лежит и журнал Масан үстiндa журнал бар рядом стоит парта demali yonынdа парта бар на парте лежит тетрадь и пять тетрадь мягкий знак. Демали партанın üstündə dəftər var. Bax belə uşaqlar. Hamsını yazdıq və gəlin indi 10-cu, axırıncı bizim. Burada ə, tapşırığımız: составьте вопросы к картинкам и запишите в тетрадь. Bunu yazmalıq uşaqlar, çünki yazıb ki, dəftərdə yazın. Burada suallar verməliyik və yazmalıyıq dəftərimizə. Gəlin yazaq onu da. Deməli birinci şəkildə nə görürsüz uşaqlar? Aha, malçıq çitayet detem. Məsələn olsun skaskuda. Olsun ki belə də deməli bir oğlan deyək də də belə uşaqlara kitab oxuyur, nağl oxuyur. Uşaqlar da oturub qulaq asırlar da məsələn. Və necə sual verək? Nömrə 10 deyə yazım. Məsələn yazaq ki kim kitab oxuyur? Кто читает книгу? Дя, мыслян суал яза беляrik. Кто читает книгу? Ким oxuyur kitabı? Кто читает книгу? Məsələn, adın deyək ki, deyək ki, məsələn, Valey oxuyur kitab, məsələn. Кто читает книгу? Valey oxuyur kitabı. Дя, biz məsələn suala cavab deməli verə bilərik. Məsələn, что делают дети? Məsələn, yedə belə bir sual da verə bilərik ki, uşaqlar nə edirlər? Что делают? Они слушают skazku mesela. Çünki vale oxuyur, onlar da qulaq asdılar, eləmi? Ona görə də biz soruşa bilərik ki, uşaqlar nə edirlər? Что делают дети? Что делают дети? Ya? Bu sualda biz deməli verə bilərik. İkinci də uşaqlar. Uşaq yazır lövhədə. Yaza bilərik ki, на чём пишет мальчик и Что пишет мальчик? Теə iki sual da verə bilərik, məsələn. Belə birin yazaq ki, "Начом пишет". Nə də yazır uşaq? Löyfədə, əlbəttə ki. "Надоски, Начом пишет". "Начом" "пишет" "пишет". Məsələn, adı olsun Sasha. "Начом пишет Саша". Deyək. Aha. Və ikinci sual, məsələn, "Что пишет Саша?" Nə yazır? Что пишет Саша? Пишет Саша. Dia da biz sual verə bilərik. Mhm. Burada uşaqlar oynayırlar, soruşa bilərik, harda oynayırlar? İdman zalında. Hansı oyunu oynayırlar? Məsələn, futbol oynayırlar, düzdür? Bu suallara verə bilərik. Aha, yazaq. 3-cü. Deməli, Где играют дети? Dia sual verə bilərik. Harda oynayırlar? Где играют? дети и yani, они. В спортзале, в спортивном зале, в спортзале играют дети. Я, де, например, спорта идман залында ойнуюлар. в какую игру играют, например, Дети, дея, шахлар хансы ойн футбол ойнуюлар, дуздю ме? Беля бир В какую игру, в какую игру играют, igrayut. Deti, deti ya ne yəni, ushaklar burada cəmdədir. Deti. Ya, albatta ki, deti igrayut futbol. Futbol. Aha, və 4-cü də uşaqlar. Bunu bir də göstərirəm. Bu cür sual verib yaza bilərsiniz də. Aha. Uh ya, -huh. başqa bir 4-cü, deməli, Sual belə verə bilərik. Burda kitabxanadır, uşaqlar da oturub kitab oxuyurlar burda. Və soruşa bilərik ki, ə, kitabxanada kim var? Qütub biblioteke. Əlbəttə ki, məsələn deyək ki, şagirdlər də, məktəblər də deyə, deyə bilərik. Qütub biblioteke. Kto v biblioteke? Kto v biblioteke. Deyə biz ə, sual verə bilərik. Кем вар китапханада, без дея библиотеки, ученики или школьники. Сонра да беля бир суал что делают, а, меслен, что делают библиотеки, ученики. A, не улар олар, альбетта ки, они читают олар, охуюлар. Дея, я за что делают школьники, школьники, biblioteke. Biblioteke deyə. Ə, deməli, məktəblər ə, kitabxanada nə edirlər? Kitab oxuyurlar. Читают книги. Bax belə bucür uşaqlar o qədər də çətin bir dərslik deyil. Uşaqlar ə, tam ə, bir, belə deyək də izahı yaxşı başa düşsəniz ə xəzə o qədər çətin olmaz. İnşallah hamsını bir-bir paylaşaram sizlər narahat olmayın və hardasa bir sualınız olarsa, hardasa bir qaranlıq belə deyək, bilməyən bir məqamlar olarsa, əlbəttə şərhlərməsində yazarsınız, mən də əlbəttə ki, sizə cavab verərəm. İnşallah görüşərik. Sağ olun.